Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində sizlərə 3 sot torpaq sahəsində inşa edilmiş 2 mərtəbəli, 6 otaqlı, möhtəşəm həyət evi təklifimiz var. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Evin yan və arxa hissəsinə keçidi var, geniş həyəti var. Gördüyünüz kimi evin fundamenti beton karkaz, mərtəbələr arası monolit beton, cütdaşla inşa edilib, yerdən kürsülüdür. Evin qazı, suyu, işığı daimi, sənədi kupçadır. Evin dəhlizi, gördüyünüz kimi geniş dəhlizi var. Döşəməsi istipoldan ibarətdir. Birinci mərtəbədə yerləşir qonaq otağı, yataq otağı, mətbəx və sanitar qovşağı. Qonaq otağı, geniş qonaq otağı var. Gördüyünüz kimi kombi xətləri çəkilib hazırdır. Mətbəxi, mətbəxdə geniş ölçüdədir gördüyünüz kimi. Birinci mərtəbədə yerləşən yataq otağı. Və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə yerləşir 4 yataq otağı və sanitar qovşağı. Yataq otaqları ilə tanış olaq. Yataq otaqları da geniş ölçüdədir. Evimizin tikintisinə, təmirinə söz ola bilməz. Tikintidə, təmirdə keyfiyyətli materiallardan istifadə edilib, zövqlə təmir olunubdur. Şəxsi tikilidir. Müəyyən səbəblərdən satışa çıxardılıb. Yəni digər evlərlə səhv salmayın, çox keyfiyyətli bir evdir. Sənəd qeyd etdiyim kimi kupçadır, küçəsi asfaltdır, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Evin yanında məktəb, bağça, dayanacaq, hər bir şərait var. İkinci mərtəbənin sanitar qovşağı.